إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله أما بعد İnşallah mövzumuz həsəd haqqında olacaqdır. Həsəd başqalarından nimətin itməsini arzulamaqdır. Fərqi yoxdur, itərək özünə gəlməsini istəsin və yaxud da ümumiyyətlə onda olan nimətin itməsini istəsin. Bu da məzəmmət olunan, yəni haram olan həsəd sayılır. Amma insanın onda olan niməti əldə etmək, yəni ona çatmaq, yəni belə arzuların insanda olması isə onda olan niməti itməsini istəməmək şərti ilə, yəni bu qibdə sayılır. Məsələn, insan istəyir, filan kəsin elmi var, onun kimi olsun və yaxud da malı var, onun qədər malı olsun və Allah yolunda xərcləsin. Yəni belə bu qibdə sayılır. Amma nə vaxt ki, onda olan nimətin itməsini istəyirsə, yəni bu haram olan həsəd sayılır. Və burada qısaca olaraq həm səbəblər, həmçinin müalicə haqqında götürüləcək. Yəni bunun da səbəbləri nədir? Yəni insan nə üçün həsəd aparır? Onlardan birincisi ədavətdir. Yəni ədavət, düşmənçilik və bağda isə büğz, yəni bir-birinə insanın nifrət etməsi. Yəni insan... Yəni, bir kəsə nifrət etdiyi zaman o insanda ona qarşı həsəd yaranır. Necə ki, şair deyir ki, Aynur rida ən kulli aybin kəlilətun. Deməli, razılıq gözü eyibləri görmür. Yəni, insan bir kəsdən razı qaldığı zaman ondakı eyibləri görmür. Və kəmə ənnə aynə suxti tubdül məsəviyyə. Amma qəzəb gözü isə, yəni pislikləri ortaya çıxardı. Yəni insana bir qəzəbi olanda və yaxud nifrəti olanda və görürsən ki, hər bir pisliyi görməyə başlayır. Deməli, o ədavət həsədə aparıb çıxardır. Və həmçinin həsədin səbəblərindən ikinci, işlərin aqibətini bilməmək. İşlərin nəticəsini, yəni pis aqibətini bilməmək. Əgər insan... yəni bunun pis aqibətini bilsəydi, yəni həsəd aparmazdı. Və həmçinin səbəblərdən da'ful iman, yəni imanın zəifliyidir. Yəni insanın imanı güclü olduğu zaman o iman qəlbdə olan digər xəstəlikləri üstələyir. Çünki insanın qəlbində həm qəlb əməlləri, qəlb ibadətləri var və həmçinin digər xəstəliklər var. Qəlbi körləyən xəstəliklər insanın qəlbinə yerləşir. Nə vaxt ki, yəni iman, axirətə olan, Allaha olan iman güclü olduğu zaman digər xəstəlikləri insanın qəlbindən uzaqlaşdırır, dəf edir. Amma nə vaxt ki, bu zəifləyir, yəni bu bir xəstəliklər baş qaldırır. Elə bilir ki, alimlər buyurur, insanın yəni qəlbinə gələn yəni iki şey vardır. Dünya məsələləri və bir də axirət məsələləri. Yəni, axirət məsələləri güclü olduğu zaman dünya məsələlərini sıxışdıraraq qəlbdən çıxardır. Artıq hökm onun üçün olur. Amma nə vaxt ki, yəni, axirət məsələləri zəifləyir, dünya məsələləri güclənir və onda axirət məsələlərini yəni, qəlbdən sıxışdıraraq çıxardır və ondan sonra yəni, insanın qəlbində hökm onun üçün olur. Necə ki, İbn Teymiyyə rahimehullah buyurur ki, yəni insanın qəlbində sevgi, yəni Allah sevgisi yer tutarsa, qəlbini bürüyərsə və bundan sonra insanın yəni etdiyi əməllər, atdığı addımlar Allah üçün olur. Çünki istəyir dünyavi işlərdə olsun və yaxud da axirət məsələlərində insanı hərəkətə gətirən, yerindən qaldıran, hərəkətə gətirən sevgidir.
Əgər insan Allahı və ahirət diyarını sevərsə, etdiyi əməllər Allahın muradına uyğun olur. Amma nə vaxt ki, qəlbində yer tutan dünya sevgisi olarsa, onda onu hərəkətə gətirən dünya olur. Yəni, artıq insanın hərəkətə gəlməsi, attığı addımlar, etdiyi əməllər yəni dünya üçün olmağa başlayır. Ona görə həsədin səbəblərindən də üçüncü imanın zəifliyidir. İbn Teymiyyə rahimehullah da deyir ki, həsəddən xali olan heç bir nəfs yoxdur. Yəni, hər bir nəfsdə var. Kərim insan onu boğur. Amma ləim insan deyir, onu ortaya çıxardır. Yəni, kərimin əksi ləim, nankör insan onu ortaya çıxardır. Və həmçinin elə bilir ki, həsəd vərəmin çöpləri kimidir. Yəni, insanın immuniteti zəiflədiyi zaman baş qaldırır. Gücləndiyi zaman baş qaldıra bilmir, zəifləyir. Və həmçinin insanın imanı gücləndiyi zaman həsəd baş qaldıra bilmir. İman zəifləyəndə baş qaldırır. Və həmçinin səbəblərdən, həsədin səbəblərindən dördüncü, Zaful yəqin bi qada illahi və qadarihi və hikmətihi. Allah Teala'nın qəza və qədərinə və hikmətinə olan yəqinin zəifliyi. Yəni, insan Allah Teala'nın təqdirinə, bölgüsünə yəqin olaraq iman gətirsəydi, həsəd aparmazdı. Və həmçinin səbəblərdən, Hübbü riyasəti vəl cəh. Başçılıq və şan şöhrəti sevmək. Həsədə aparan səbəblərdən biri də başçılığı və şan şöhrəti sevməkdir. Ona görə sələflərdən biri deyir ki, başçılığı və şan şöhrəti sevən elə bir kimsə yoxdur ki, həsəd aparmasın. Əgər insan sevərsə bunu, başçılığı, mütləq həsəd aparacaqdır. Və həmçinin səbəblərdən insanın dar düşüncəli olması. Yeddinci səbəblərdən Əl-xof min fəvtil məqasid. Yəni, insanın o məqsədlərin örtmə qorxusu. Yəni, qarşısına qoyduğu məqsədlər var. Və qorxur ki, o itə bilər, ötə bilər, ondan yan keçə bilər. Ona görə başlayır, yəni, həsəd aparmağa. Və həmçinin səbəblərdən 8-ci, şuhun nəfs bil xeyr alə ibadillah. Yəni, insanın nəfsində Allahın qullarına qarşı olan xəsislik, xeyirdə olan xəsisliyi. Elə bil ki, yəni həsəd aparan insan Allahın qullarına xeyirlərin gəlməsini istəmir. Və həmçinin səbəblərdən 9-cu, Əl-xof min suqudil mənziləti idər təfəət məkanətü qırnihi. Özünün yoldaşının dərəcəsinin yəni qalxma qorxusundan özünün dərəcəsinin enmə qorxusu. Yəni, biləndə ki, özü ilə eyni dərəcədə olan birisi, yəni hər bir sahədə ola bilər, ticarətdə ola bilər, dəvətdə ola bilər, digər sahə, hər bir sahədə ola bilər və insan görəndə ki, onun yoldaşının dərəcəsi qalxır və özünün də dərəcəsinin enmə qorxusu var, onda həsəd aparmağa başlayır. Və həmçinin səbəblərdən, həsədin yaranma səbəblərindən 10-cu zuhuru ni'məti və təhəddüsü nəsi bihə. Yəni, nimətin ortaya çıxması və insanların onu danışması. Və buna görə də həsəd çox vaxt kəndlərdə daha çox olur. Başqa yerlərə nisbətdə. Çünki belə kəndlərdə daha çox nimətlər ortaya çıxır, bariz olur. Yəni, şəhərlərə nisbətdə. Şəhərlərdə o qədər zahir olmur. Amma kənddə yəni, hər kəs bir-birini tanıdığı üçün və bir kəsdə bir nimət ortaya çıxdığı zaman və insanlar onu danışdığı zaman və bəzilər onu görürsən ki, xoşlamır və həsəd aparmasına səbəb olur.
Və həmçinin həsədin səbəblərindən 11-ci Əl-kibru və su'ul-xuluq, yəni təkəbbürlük və pis əxlaq, əxlaqın pis olmasıdır. Və bu da insanların üzərinə musallat olmasına səbəb olur. Yəni bu kimi səbəblər nəticəsində yəni insanlarda həsəd yaranır. Və bundan sonra yəni həsədin müalicəsi haqqında. Yəni nəyə görə yəni bu barədə yəni danışılır? Ümumiyyətlə bu xəstəliklər, yəni qəlb xəstəlikləri insanı məhv edir. Onun yığdığı savabları aparır. Necə ki od odunu yediyi kimi insanın da həsədi onun savablarını yeyir. Ona görə insan yığdığı savabları qorumağa çalışmalıdır və həmçinin yəni ona xələl gətirən hər bir şeyin qarşısını almalıdır. Deməli müalicəsi birinci həsəd aparan tərəfdən insan necə özünü həsəd aparan müalicə etməlidir. Sonra həsəd olunan insan özünü necə müalicə etməlidir. Demək, həsəd, əgər bir insanda həsəd varsa, əgər insan görürsə ki, özündə həsəd var, həsəd aparır, kiməsə malına görə və yaxud elminə görə və yaxud digər dərəcəsinə görə, yəni o insan dərk eləməlidir ki, həsəd aparması ilə Allah Taalənin bölgüsünə qarşı çıxır. Yəni həsəd aparan insan Allahın bölgüsünə etiraz edən insan sayılır. Yəni elə bil ki insan, yəni bu hərəkəti ilə yəni Allaha deyir ki, sən düz bölməmisən. Yəni o malı mənə verməli idin, ona vermisən. Yəni gör nə qədər yəni təhlükəli bir işdir. Yəni insan həsəd aparan insan biləndə ki, yəni artıq bu hərəkəti ilə Allaha qarşı çıxır, Allaha etiraz edir, sözsüz ki, o iman varsa onu itirməyə çalışacaqdır. Və həmçinin həsəd aparan insan bilməlidir ki, həsəd aparması ilə möminlərin vəsfindən uzaqlaşmış olur, çıxmış olur. Yəni mömin insan həsəd aparan deyildir. Və həmçinin səbəblərdən, yəni bu müalicələrdən, yəni həsəd aparan insan bilməlidir ki, həsəd aparması ilə o iblisə və yahudilərə oxşamış olur. Həsəd aparan insan iblisə. Çünki birinci həsəd aparan iblis olmuşdur. Yəni o Adəm əleyhissalama həsəd aparmışdır. Və həmçinin də yahudilərdə onların xislətidir həsəd aparmaq. Və həmçinin وَأَنَّهُ تَشَبَّهَ بِالْكَافِرِينَ عُمُومًا Yəni, həsəd aparmaqla ümumiyyətlə kafirlərə oxşamış. لِيَنَّهُمْ لَا يُحِبُّونَ الْخَيْرَ لِلْمُؤْمِنِينَ Çünki kafirlər ümumiyyətlə möminlərə xeyir istəmirlər. Yəni, həsəd aparan insan da bir mömində xeyrin olmasını istəmirsə, bir növ yəni kafirlərə də oxşamışdır. Və həmçinin xatırlamalıdır ki, o insan Allaha qarşı çıxır. Və həsəd aparması ilə möminə qarşı düşmənçilik etmiş olur və möminlər də Allahın dostlarıdır. Və hədisdə də, ilahi hədisdə də Allah-u Teala buyurur ki, mən ədə li vali, yəni kim mənim dostuma düşmənçilik edərsə, mən ona hərb elan edərəm. Möminlər Allahın dostlarıdır və həsəd aparan insan da elə bilir ki, Allaha qarşı çıxmış olur. Mömin bəndəsinə qarşı düşmənçilik etdiyinə görə. Və həmçinin həsəd aparan insan özünə rəhm etməlidir. Əgər həsəd varsa, yəni bilməlidir ki, həsəd aparması ilə özünə bəlalar cəlb edir. Dərd, qəm, qüssə, davamlı sıxıntı, qeyz içərisində olması. Bəzən olur ki, həsəd insanı öldürür. Yəni, o dərəcədə həsəd aparır ki, həsəd insanı öldürür. Necə ki, şair buyurur ki, Lillahi dərrul həsədi mə ədələ ətə alə sahibihi fəqatələ. Yəni, həsəd necə də təhlükəlidir ki, yəni, sahibini məhv edə bilir. Yəni, o dərəcədə şiddətli olarsa, həsəd insanı məhv edir, öldürür. Və həmçinin insan həsəddən xilas olmaq istəyirsə, bilməlidir ki, qaldıran da,
alçaldan da tek olan Allah Teala'dır. Ucaldan Allah'tır. Yani insan bunu bilərsə, artıq həsəddən xilas olmasına səbəb olur. Və həmçinin müalicələrdən 8-ci. Əgər insan həsəd apararsa, həsəd etdiyi insana zərər toxundurmur. Ola bilsin, deyir, həsəd apardığı insan faydalanır onun həsəd aparmasına görə. Və xüsusən də o insanın şərəf ləyaqətinə, irzinə, namusuna toxunarsa, yəni onun haqqında danışarsa, ona heç bir zərər toxundurmur, əksinə danışması ilə bu faydalanır. Yəni, öz savablarını ona ötürmüş olur. 9-cu. Yəni, əgər insanda həsəd yaranıbsa, bilməlidir ki, yəni, heç bir kəs ruzisi və əcəli tamamlanmadıqca ölməyəcəkdir. Yəni, əgər bir ruzi sənə yazılıbsa, heç kəs onun qarşısını ala bilməz. Yəni, çox vaxtda həsəd, yəni, eyni peşə sahibləri arasında olur. Ətir satan, ətir satana, çəkməçi, çəkməçiyə və digər peşə sahibləri görürsən ki, özünün işinə uyğun bir iş açdığı zaman avtomatik qəlbində həsəd yaranır. Elə bilir ki, ona gələn ruzinin qarşısını alacaqdır. Amma insan bu hədislərə yəqinliklə inanarsa, yəni, onu dəf edər. Yəni, Peyğəmbər s.ə.v. hədisdə buyurur ki, yəni, bilin ki, heç bir nəfs, heç bir kəs ruzisi tamamlanmadıqca, əcəli tamamlanmadıqca ölməyəcəkdir. Yəni, son ana qədər ruzisi insana gələcəkdir. Və həmçinin səbəblərdən, yəni müalicələrdən, yəni insan ümumiyyətlə özünü, özünə fayda verəcək bir şeylə məşğul etməlidir. Özünə zərər gətirən və yaxud da faydası işlə yox. Və həmçinin xilas olmaq istəyirsə 11-ci axirət əzabını xatırlamalıdır. Yəni bilməlidir ki, buna görə insana axirət əzabı vardır. Və həmçinin onu tərk etməkdə insan nəfsinə qarşı vuruşmalıdır. Bəzən insana çətin olur. Yəni artıq insanın qəlbində yer tutarsa çətin olur, amma bunun üçün insan cəhd göstərməlidir. Çalışmalıdır ki, Allah-u Teala onun qəlbindən bu xəstəliyi uzaqlaşdırsın, çıxartsın. Və həmçinin müalicələrdən ən yudrikə ənəhu bi həsədi lən yənələ illəl xizzi. Yəni, insan dərk etməlidir ki, həsəd aparması ilə yalnız rüsvayçılıq, məzəmmət və ar əldə edir. Yəni, həsədi ilə xeyir əldə etmir. Rüsvayçılıq əldə edir və həmçinin insanlar tərəfindən də qınanmasına səbəb olur. Və həmçinin insan xatırlamalıdır ki, Allah-u Teala'nın nimətləri çoxdur. Allah-u Teala'nın nimətləri çoxdur. Və nəstəxdir ənəu idə həsədə qeyrə kənə dəlikə səbən li zəvali ni'amihi. Yəni, hətta Allah-u Teala'nın onun üzərində olan nimətləri də çoxdur. O xatırlamalıdır ki, başqasına həsəd apardığı zaman onda olan nimətlər itə bilər. Nəyə görə? Çünki şükür eləməmişdir. Çünki şükr etməmişdir. Həsəd aparan insan, yəni özündə olan niməti nimət saymır və başqasında olan niməti üstün görür. Ona görə həsəd aparır ki, onda olan itib özünə gəlsin. Deməli, həsəd aparması ilə artıq özündə olan nimətin də itməsinə səbəb olur. Və bəzən də olur ki, insan özü də bilmədən özünə bir müsibət, bəla istəmiş olur həsəd aparan insan. Bu da necə olur? Deyir, Allah Teala dünya malını sevdiyinə də verir, sevmədiyinə də verir. Amma imanı isə sevdiyinə verir. Bəzən olur ki, Allah Teala insanın əzabını artırmaq üçün ona dünya malını verir. Və bu həsəd aparan insan da istəyir ki, onda olan ondan itərək özünə gəlsin. Və deyir, özü də bilmədən özünə bir bəla, əzab istəmiş olur. Hansı ki, Allah Teala ona əzab olaraq vermişdi. Və həmçinin İbn-i Qeym Rahimullah gətirir ki, insanda ixlas olduğu zaman, yəni həsəd olmur. Həsədin olmasına çox vaxt səbəb nədir? Xüsusən də bu axirət məsələlərində, dini məsələlər əgər olarsa,
Bu ona işarə edir ki, insanda yəni ixlas zəifdir və yaxud da yoxdur. Yəni ümumiyyətlə yəni təsəd çox vaxt nəyə görə olur? Məsələn bir məsələdir və onun üçün 5 namizəd var. Və bu götürsə ona olmayacaq. Və yaxud da vəzifə olsun. Sonra namizədlər arasında yəni bir-birlərinə həsəd yaranır. Niyə? Çünki birisi ona çatdısa, o birilər olmayacaq. Ona görə o birilər yəni həsəd aparmağa başlayır. Amma deyir, bir insan yəni öyrəndiyi elmlə və yaxud da dəvəti ilə əgər Allah rizasını gözləyirsə, məqsədi Allahın rizasıdırsa, deyir, o insanda həsəd olmamalıdır əslində. Amma belə baxanda olub, alimlər arasında da həsəd olub, tələbələr arasında da həsəd olub. Amma İbn-i Qeyyim Rahimullah deyir ki, əgər insan öyrəndiyi elmi ilə, elmi Allah üçün öyrənirsə və həmçinin dəvətini Allah üçün aparırsa, o insanda həsəd olmamalıdır. Niyə? Çünki o cənnətdə sıxıntı yoxdur, darısqallıq yoxdur. Yəni, qorxu yoxdur ki, məsələn, filan kəs çox bilər və ya çox dəvət edər, ora düşər, o düşsə mənə yer qalmayacaq. Yəni, ən axırıncı cəhənnəmdən çıxana dünyanın 10 misli qədər verilir. Ona görə narahatçılığa yer yoxdur, hamıya yeri var. Demək, əgər bir insan, yəni tələbə tələbəyə və yaxud alim alimə həsəd aparırsa, elə çıxır ki, yəni o insan o elmi ilə, dəvəti ilə oranı yox, cənnəti yox, buranı istəyir. Əgər oranı istəsə, ona rahatçılıq yoxdur. Onda məqsəd buradır ki, buna görə yəni insanda həsəd yaranır. Və bundan sonra bu iki, gəlir, həsəd olunan insan necə qorunmalıdır? Yəni, bir insanda həsəd varsa bunu götürdük. Özündən necə dəf etməlidir, xilas olmalıdır həsəddən. İndi insanda var, həsəd olunur. O insan necə xilas olmalıdır, qorunmalıdır? Onlardan birincisi Allah qorxusu, təqva və Allahın hədlərini qorumaqdır. Yəni günahlardan çəkinməkdir. Çünki Allah Teala buyurur ki, "İn tasbiru və tettəqu la yadurrukum keyduhum şey." Əgər siz səbirli və təqvalı olsanız, onların hiləsi sizə heç bir zərər toxundurmaz. Təqvalı olsanız. Deməli, insana həsəd aparılır, hilə qurulur. Əgər o insan, hilə qurulan insan səbirli olarsa və təqvalı olarsa, yəni günahlardan çəkinərsə, hilə baş tutmur. Yəni, tarix boyu hilə quran da olub, indi də qururlar və axirətə qədər də olacaq. Yəni, insanı o maraqlandırmamalıdır. Kim qurur, niyə qurur hilələri? İnsan öz üzərinə düşəni etməlidir. Yəni, mən necə qoruna bilərəm? Allah-u Teala qayda verir ki, İn tasbiru və tettəq. Əgər siz səbirli, təmkinli olsanız və təqvalı olsanız, günahlardan çəkinsəniz. Nə vaxt onların, düşmənlərin, həsəd aparanların hiləsi insanın başında çatlayır, səbirsiz olanda və günah içində olanda. Və həmçinin qorunmaq üçün səbəblərdən ikinci, insanın sidq ürəklə Allaha sığınması. Həm şeytandan və həmçinin həsəd aparanın həsədindən. Səhər zikirlərində oxuduğumuz Fələq surəsi bunu əhatə edir. İbn-i Qeyyim Rahimullah buyurur ki, Fələq və Nəs surələri bütün şərlərdən sığınmağı əhatə edir. Fələq və Nəs surələri. Deməli, Fələq surəsi bütün xarici şərlərdən qorunmağı əhatə edir. Fələq surəsində hamısı xarici şərlərdir. Yaratdıqlarının şərrindən, gecənin şərrindən, həsəd aparanın şərrindən, düyünlərə üflənənlərin şərrindən. Bunlar hamısı çöldə olanlardır. Və Nəhs surəsi isə daxili şərlərdən qorunmağı əhatə edir. Ona görə insan bu iki surəni oxumaqla bütün şərlərdən Allaha sığınmış, qorunmuş olur. Və həmçinin insanın çoxlu Quran oxunması. Bu da olduqca mühüm məsələlərdən biridir. Yəni, insan Quran oxumaqla qorunur, şərlərdən qorunur.
Ona göre insan özü üçün gün ərzində müəyyən qədər təyin etməlidir. Ən azı yaxşı oxuyanlar bir cüz. Yaxşı oxuya bilməyənlər yarım cüz olsun. Yəni ümumiyyətlə alimlər buyurur ki, yəni Quransız insanın günü keçməməlidir. Az da olsa Qurandan insan oxumalıdır. Və həmçinin qorunmaq üçün zikirdir. Zikirlərdir. Elə bir zikir etməklə insan qorunur. Elə bir ki, insan bir qalanın içərisindədir. Və həmçinin beşinci səbirdir. Bayaq ki, ayədə elə buna dəlildir. İn tasbiru və tətəqu. Həsəd aparanın həsədinə səbir etmək insanın qorunmasına səbəbdir. Şair deyir ki, İsbir alə qeydil həsudi fə innə sabrəkə qatilu. Sən həsəd aparanın hiləsinə səbr elə, sənin səbrin onu məhv edəcəkdir. Kənnəri təəkulu bağdaha illəm təcid mə təəkulu. Ateş kimi, od kimi yiyəcək bir şey tapmasa özünü yiyəcəkdir. Yəni həsəd aparan özünü məhv edir və bu da səbr edərsə, ona görə səbr güclü silahlardan sayılır. İbn-i Qayyim Rahimullah buyurur ki, yəni səbr elə bir ki, insana verilmiş bir qoşundur. Onunla qorunur, müdafiə olunur. Və həmçinin əgər səbr edən insan, yəni həsəd olunan insan bilsə ki, zalim insan və hər dəfə ona zülm etməklə özündən oxlar atır özünə tərəf. O qayıdır oxlar özünə. Onu görərsə deyir, rahatlıq tapar. Amma görmədiyi üçün görürsən ki, insan, o məzlum insan rahatlıq tapa bilmir. Amma insan bilməlidir ki, yəni səbr etməklə insan qazanır və həmçinin Allah Teala tərəfindən ona yardım gəlir. Və dəlil olaraq da Həcc surəsində keçən ayəni gətirir ki, dəlikə və mən aqəb bi misli mə uqibə bihi thumə buğiyə aleyhi ləyənsurannəhullah. Yəni bu da ona görədir ki, əgər bir insan ona qarşı edilən əziyyətin qarşılığını verərsə və sonra ikinci dəfə ona olunduğu zaman səbr edərsə, Allah Teala mütləq ona yardım edəcəkdir. İbn-i Qayyim Rahimullah burada nə fayda çıxardı? Baxın bu ayədə, deyək ki, bir insan buna vurub və yaxud da hansı bir zərər toxundurub, bu da əvəzini çıxıb. İkinci dəfə buna olunanda, deyək, bu insan deyək, səbr edərsə, deyək, Allah Teala ona deyək, mütləq yardım edəcək, deyir. Amma bir insan ki, heç bir dəfə olsa qisas almayıb. Bir dəfə olsa qarşılığını vermədən deyə səbr edirsə, necə deyə Allah Teala deyə ona yardım etməsin. Ona görə deyə insanın qorunması üçün səbəblərdən biri də səbir. Deməli, birinci təqvadır, günahlardan çəkinməkdir, Allahın hədlərini qorunmaq, ikinci elə duadır, Allaha sığınmaqdır, onun şərrindən çoxlu Quran oxumaq, zikirləri çoxaltmaq və beşinci səbirdir və altıncı isə güclü təvəkküldür. Güclü təvəkküldür. Çünki Allah Teala buyurur ki, وَمَنْ يَتَوَكَّلْ عَلَى اللَّهِ فَهُوَ حَسْبُهُ. Yəni, kim Allaha təvəkkül edərsə, Allah Teala ona yetər. Allah Teala ona kifayətdir. Deyir, baxın, deyir, Allah Teala başqa məsələlərdə deyir, kim belə edərsə, ona filan mükafat var. Kim belə edərsə, filan mükafat var. Amma təvəkkülün mükafatına gələndə demədir ki, ona filan mükafat. Dedir ki, birbaşa özü, Allahın özü ona kifayət olar. Yəni, görün necə də əzəmətli bir qəlb əməlidir insanın Allaha təvəkkül etməsi. Dedi, bütün göylər və yerlər içərisində olanlar da insana hilə qurursa, insan təvəkkül edərsə, Allah Teala ona onların arasına çıxış yolu açar. Və həmçində insana bir dağı yerindən qoparmaq əmr olunarsa və onu qoparmaqda Allaha təvəkkül edərsə, yerindən qoparar. Bu təvəkkülün fəzilətlərini. Həmçində, yəni həsəd olunan insan, o zülmə olunan insan, zülmə məruz qalan insan və yaxud da düşmənlər tərəfindən əziyyət çəkən insan Allaha təvəkkül edərsə, ona mütləq yardım gələcəkdir. Allah Teala onu qoruyacaqdır. Və həmçinin insanın Allaha yönəlməsi sevgi ilə, ixlasla və ona tərəf yalvarmaqla. Və həmçinin İbn-i Qayyim Rahimullah qeyd edir ki, insan deyil, qəlbini məşğul etməməsidir. İnsanla, o insanla məşğul etməməsidir. Yəni, hər bir sahədə ola bilər insana, həsəd aparan olsun və yaxud da pislik edən olsun, düşmənçilik edən olsun.
Ve insan da kalbini onunla meşgul etmemelidir. Çünkü deyir, ruhlar da bedenler kimidir. Ruhlar bedenler kimidir. Ne vaxt ki birisi sana arkanca kaçır, seni vurmak istiyor ve sen de kaçırsan, çevrilmeden. İhlas olursa, ama dayansan o gelip çatacak ve ister istemez yani el beyağı olacaksınız ve zarar hasıl olacak. Ve eyniyle de yani o pislik eden insanın ruhu daima oyaqdır. Ve sen de kalbini meşgul ettiğin zaman artık ruhların da çarpışması hasil olur. Ona göre insan bilmelidir ki bu kalb evi Allah'ı sevmek için, Allah'ı tanımak için, ihlas için yaradılan bir evdir. Yani insan başka bir şeyleri faydasız ve yaramaz şeyleri kalbine yerleştirmemelidir. Eğer sen kalbine yerleştirirsen ise deyir ki sende ihlas yoktur. Kalbine yerleştirin. Bazı insanlar görürsen ki ona göre yatabilmir ve onun derdini, fikrini çekir. Niye böyle dedi, niye böyle oldu? Onda deyilir çıxır ki yani sen ettiğin əməlləri Allah için yok, nəsə gözlüyürdün, o alınmadı, ona göre sənə təsir edir. Ama sen de eğer Allah için etmişsənsə, etdiyin yaxşılıqları, əməlləri ve sen o kadar narahat olub, təbii nəsə insanı təsir eləsin, ama insan davamlı bunu qəlbindən çıxara bilməməsi, yani bu nədən xəbər verir, qəlbində olan ixlasın olmamasından. Ve ona göre səbəblərdən növbəti, yani insan deyir, qəlbini qəlb əməlləri ilə təmir etməlidir ki, qəlb boş faydası şeylərlə məşğul olmasın. Əgər qəlb əməlləri ilə təmir olarsa və onda artıq qorunmasına səbəb olur. Çünki insan hər şeyə belə fikir vermir. Çünki onu əsas maraqlandıran qəlbində olan ixlasın, tövhidin, Allah sevgisinin, o Allah qorxusunun olmasıdır. Ve o bilir ki, artık onun o fikirleri veya da artık danışıqları kalbinde olan bu kimi azametli emellerin ve kalb ibadetlerinin yoxa çıkmasına sebep olur. Ve hemçinin insanın sebeplerden tövbədir, çoxlu istiğfar etmesidir. Yani həsəd olunan insan veya üzülmə məruz qalan insan korunmak istəyirsə, çoxlu istiğfar etməlidir. Allah Teala'dan bağışlama diləməlidir. Və tövbəsində sadiq olmalıdır. Hansı ki, o günahlardan, o günahların elə zərərlərindəndir ki, həsəd aparan insanın insana musallat olmasıdır. Və İbn-i Qeym Rahimullah buyurur ki, insan bütün günahlardan bildiyi və bilmədiyi. Çünki bizim bilmədiyimiz günahlar bildiyimiz günahlardan daha çoxdur. Və xatırlamadığımız günahlar isə xatırladığımız günahlardan daha çoxdur. Ona göre insan bütün günahlara tövbə etməlidir. Çünkü günahların zərərlərindən odur ki, yani günahlar başkasını insana karşı cürətləndirir. Hatta başkasının insanın üzerine musallat olmasına, ona zərər verməsinə səbəb olur. Ve ona göre insan ondan hemen günahdan, hansı ki o günah səbəbiyle musallat olub, o günahdan tövbə etməlidir ki, ondan qorunsun. Ve həmçinin müalicələrdən 10-cu insanın həsəd aparana sədəqə verməsi və yaxşılıq etməsi, hədiyə verməsi, onun qəlbində yəni həsəd közünü söndürmək üçün. Ve sözsüz ki bu nəfsə ağırdır, ama bunu isə büyük insanlar bacarır. Allah Teala buyurur: "O mə yulaqqa illəlləzinə sabaru və mə yulaqqa illə zu hazzin azim." Bunu yalnız səbredənlər ve Allah Teala tarafından büyük payı olan insanlar bacarır. Ve həmçinin alimler vurğuluyor ki, xüsusən də bu kənd yerlərində olur. Bəzən ola bilər insan imkanı var. Müxtəlif dükandan meyvələrdən, maraqlı şeylərdən alıb gəlir. Ve konuşu görür onu, ama o ise öz evladını alabilmir. Alabilmediği için onun kalbinde konuşuya hesed yaranır. Eğer de o insan o aldığı meyveden ona verirse, onun kalbinde o yaranan közün sönmesine sebep olur. Yani sebeplerden biri sedeqe ve hediyedir. Ve hemçinin sebeplerden tövhiddir. Demek olar ki bu diğer sebeplerin hamısını özünde ehat edir. Yani insan ne kadar yani tövhidi yani doğruldarsa yani bir o kadar da insan korunur.
Yani insanın korunması tövhidine göredir. Ne kadar insan tövhidini gerçekleştirirse, doğruldursa, yaşayırsa ve bir o kadar da korunmasına sebep olur. Ve hemçin sebeplerden, yani insan yaxşı əməlləri və yaxşı nimətləri gizlətməsidir. Yalnız müəyyən yerlərdə hansı ki orada həsəd aparanlar yoxdur və ola bilər və digər yerlərdə isə gizlətməsi daha yaxşı, çünki bu səbəb olur. Və eyni zamanda səbəblərdən insanın təvazökarlıq eləməsidir, təvazökarlıq etməsi və təvazökarlıq da qəlblər arasında ülfətin yaranmasına səbəbdir. Və qəlbdəki sərtliyin aradan qalxmasına səbəb olur. Ona görə bir insana neymət verilibsə, yəni o insan təkəbbürlük etməməli və təvazökar olmalıdır ki, yəni qardaşlarında da ona qarşı həsəd yaranmasın. Yəni bununla kifayətlənir. Allah Teala hər birimizi qəlb xəstəliklərdən, həsəd və digər xəstəliklərdən qorusun, təmizləsin. Və sallallahu aleyhi və səlləm.